Aşura günü zəncir vurma, baş yarma və qan çıxarma halları bəyənilmir. Aşura münasibəti ilə Təzəpir məscidində keçirilən qan vermə aksiyasında iştirak edən Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allah Şükür Paşazadə belə deyib. Bildirib ki, Azərbaycanda Aşura günü xeyirxahlıq etmək, ehtiyacı olan xəstə insanlara qan vermə ənənəsi yaşadılır. Azərbaycandan sonra qonşu İran və Türkiyədə də bu ənənə vüsət alıb. Aksiyada Azərbaycanda fəaliyyət göstərən dini konfessiyaların nümayəndələri və millət vəkilləri də iştirak edib. Xəstələrə öz qanımızı verməklə, onlara müəyyən qədər şəfa vermək, köməkli göstərmək bu şəriətin və dinin istəyidir. Və ona görə də bugün Azərbaycanda bu fəqət Təzəkkürdə deyil, məscidlərin bir çox məscidlərdə bu qan vermə davam edir. Və mən elə bilirəm ki, bu çox savab işdir. Və İmam Hüseyn də bunu bəyənərdi. Allah Teala İmam Hüseyn şəhidləri ilə bərabər bizim vətən şəhidlərimizi və torpaqlarımızın azad olmasını Allah Teala'dan arzu edirəm. Bu il qan vermə aksiyasının keçirildiyi məntəqələrin sayı da artırılıb. Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə Respublika üzrə 33 məntəqədə qan vermə aksiyası keçirilib. Bu məntəqələrdən 25-i məscidlərdə, 8-i isə tibb müəssisələrində təşkil olunub. 5401 nəfər könüllü olaraq qan verib. Bu şəxslərdən 2430 litrdən artıq qan tədarük olunub. İçəri daxil olan insanlar həkim tərəfindən müayinə olunurlar, hemoqlobinin səviyyəsi yoxlanılır, qan qrupu yoxlanılır, sorğu aparılır, hər hansı bir xəstəliklərin olması, əməliyyat keçirib-keçirməməsi araşdırılır. Çünki bizim insanlara verəcəyimiz qan sağlam qan olmalıdır. Daha sonra isə donorlar qan verməyə dəvət olunur, yığılan qanlar mərkəzi qan bankına aparılır. Gördüyünüz kimi orada kiçik bir sınaq şüşəsinə əlavə qan götürülür, bu infeksiyalara görə müayinələr üçündür. Qan vermə aksiyasında iştirak edənlər Aşura günündə bu cür tədbirin təşkilini alqışlayıb. Mən ilk dəfədir qan verirəm. Nəsə bugün təsadüf eləmədi, içimdən gəldim qan verməyə. İmam Hüseyn xatirinə qan verirəm ki, verdiyim qan kiməsə faydalı olsun, həm də qan verməyim özümə də xeyirdir ki, yeni qan gəlir və bu verdiyim qandan kiməsə nə bir şey xeyirdir, oxunasınsə bu mənim üçün böyük bir mutluluqdur. Hər il verməyə özümün elə ürəyimdən gəlir, hər kəsə də qismət olursa, Allah şəfasını versin, halallığını da verirəm. Tədarik olunan qan və qandan hazırlanan preparatlardan hemofiliyalı və talasimiyalı, həmçinin qana ehtiyacı olan bütün xəstələrin müalicəsində istifadə olunacaq. Nailə Həsənova, Seymur Quliyev, CBC.